Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Könüllü Dost Proqramının Autizmli Gənclərin Cəmiyyətə İnteqrasiyası layihəsinin bağlanış mərasimi keçirilib. Bildirilib ki, layihənin məqsədi autizm sindromlu gənclərin cəmiyyətə inteqrasiyasına asudə vaxtlarının səmərəli keçirməsinə dəstək olmaqdır. Sonra autizm sindromlu şəxslərin, o cümlədən Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiarlarının əl işlərindən ibarət sərgi təqdim olunub. Tədbir autizm sindromlu şəxslər, Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiarları və könüllü dost proqramının üzvlərinin ifaları ilə davam edib. Düşünürəm ki, mütləq şəkildə bu davamlı olmalıdır, çünki çox gözəl nəticələr əldə olunur və hər kəs, nəinki dövlət, nəinki bu autizm assosiasiyası, hər bir şəxs düşünürəm ki, bu insanlara dəstək olsa, biz çox-çox daha yaxşı nailiyyətlərə gəlib çıxa bilərik.